Pterygium, konjunktivanın buynuz qişanın üzerine inkişaf eden xoş xəstəlik şişdirilməsidir. Pterygium vaxtında cərrahi yolu əməliyyat olunmadıqda buynuz qişada geri dönməyən dəyişikliklərə səbəb olur. Bu da qalıcı görmə azlığına gətirib çıxarır. Pterygium cərrahi yolla 20 dəqiqə ərzində tam təhlükəsiz və ağrısız əməliyyat olunur və əməliyyatdan sonra bu problem bir daha geri qayıtmır. Tam sağalma müddəti isə bir həftədir.